Salam, Real Interview efirdədir. Koronavirusa qarşı həyata keçirilən mübarizə tədbirləri çərçivəsində Azərbaycanda fəaliyyət göstərən teatr tamaşa və konsert müəssisələri, muzeylər və sərgilər müvəqqəti olaraq fəaliyyətini dayandırıb. Nazirlər Kabinetinin operativ qərargahının qərarına əsasən Azərbaycanda kütləvi tədbirlərin həyata keçirilməsinə müvəqqəti məhdudiyyət qoyulub. Və təbii ki, bu müddətdə də mədəniyyət müəssisələri öz fəaliyyətlərini mövcud vəziyyətə uyğunlaşdırmağa çalışırlar və belə müəssisələrdən biri də Azərbaycan Xalça Muzeyidir və biz bugün studiyamızda Azərbaycan Xalça Muzeyinin direktoru Şirin Məlikovanı dəvət eləmişik. Şirin xanım, xoş gəlmişsiniz studiyamıza. Şirin xanım, deməli, mən çox böyük diqqətimi çəkdi, xüsusilə Azərbaycan Xalça Muzeyini artıq virtual şəkildə izləmək imkanı. Amma biz bu barədə danışacağıq. Mən istəyərdim ki, mart ayının əvvəlində Azərbaycan xalçalarının İstanbulda sərgilənməsi ilə bağlı siz bizə ətraflı məlumat verərdiniz. Yəni, bu tədbirin özəllikləri, onun yenilikləri nə oldu və o hansı tarixə qədər orada sərgilənəcək? Çox təşəkkür edirəm ki, məni bugün dəvət elədiniz. Türk və İslam əsərləri muzeyi İstanbulun və ümumiyyətlə dünyanın çox tanınmış muzeylərindən biridir. Və bu muzeydə Azərbaycana məxsus 100-dən artıq çox qiymətli, gözəl, nadir xalçalar qorunub saxlanılır. Biz bu muzeylə 2 ildir ki, əlaqə qurmuşuq. Ümumiyyətlə, bizim işimiz dövlət proqramı çərçivəsində aparılır. Yəni, dövlət tərəfindən 2018-2022-ci illərə illəri əhatə edən xalçaçılıq sənətinin inkişafına dair proqramın bir hissəsi məhz buna yönəldilib ki, dünya muzeylərin kolleksiyalarında Azərbaycan xalçaların atribusiyası, kataloqlaşdırılması və sərgilərin təşkilidir. Və biz bu istiqamətdə öz işimizi qururuq və 2 il ərzində bu muzeylə biz çox sıx işləyirdik. Bu işlər nədən ibarət olmuşdur? İlk öncə onu deyim ki, bizim xalçalarımız bu muzeyin daimi ekspozisiyada sərgilənmir. Onlar 10 illərlə məhz fondlarda qorunub saxlanılır. Və demək olar ki, onların fotoları da 70-ci illərin kitablarında ola bilsin ki, rast gəlinsin. Çox yüksək keyfiyyətli fotolar da deyil. Yəni, zaman keçib də üstündən və son illər ərzində biz çalışdıq ki, bütün bu xalçaların yüksək keyfiyyətli fotolarını edək və bizim mütəxəssislərimiz həmin fondlarda işləyərək bu xalçaları tədqiq ediblər və gözəl bir kitab üzərində işləyirdilər və kitab da çap olundu. Mən bugün özümlə də bu kitabı gətirdim. Bu kitaba 55 ən nümunəvi xalçalar daxil olunub və burada bu xalçaların haqqında çox ətraflı məlumatlar verilir. Həm onların texniki baxımdan, həm də bədii xüsusiyyətlər burada açıqlanır və elmi baxımdan sübut verilir ki, bu xalçalar məhz Azərbaycana məxsusdur. Bu kitab hal-hazırda türk və ingilis dilində çap olunub. Lakin ikinci tiraj olacaq ingilis və Azərbaycan dillərində və biz kitabın təqdimatını Bakıda keçirdəcək. İndi isə bu kitabın təqdimatı Türkiyədə keçirilib. Martın 13-də bu da muzeyin 53 illik il dönümünə həsr olunmuş bir bəli tədbir keçirmişdik və bildiyiniz kimi bu il çox əlamətdardır bizim üçün. Ona görə ki, Azərbaycan xalçaçılıq sənəti UNESCO-nun qeyri-maddi irs üzrə reprezentativ siyahısına 10 il bundan öncə daxil olunmuşdur. Ona görə də bütün bizim tədbirlərimiz məhz bu gözəl tarixə həsr olunub və sərgimiz açılıb. Bu kolleksiyadan 12 ən qiymətli, ən qədim
çok güzel saray xalçaları nümayiş olunub və çok güzel de sergimiz yani ki təqdimat olub. Təəssüflər olsun ki hal-hazırda bildiğiniz kimi bu koronavirusla bağlı bir çox ölkələr bütün sergiləri və açılışları ümumiyyətlə kütləvi tədbirləri təxirə salınıb. Amma biz ora gedən zamanı Türkiyədə hələ bu tədbirlər başlamayıb. Ayın neçəsiydi bu tədbir? Bizim ayın 13-də sərgi açıldı. Onlarda isə ayın 15-dən bütün bu fəaliyyət dayandırıldı. Ümumiyyətlə, sərgimiz 3 ay ərzində davam olunacaq. Lakin biz direktorla, Şahin bəylə danışdıq ki, sərgi bir az da uzadılsın. Yəni, uzadıla bilər mövcud vəziyyətə. Uzadılacaq, bəli, avqustun sonuna qədər. Hətta bəlkə ondan da çox. Ona görə ki, bütün dünyada hal-hazırda bu sərgi çox böyük maraq doğurur. Və mən sizə deyim ki, həqiqətən də çox böyük önəm verilir. Ona görə ki, bu həqiqətən də mühtəşəm xalçalardır və xalça ekspertlər üçün bu böyük bir hadisədir. Bu xalçaları canlı görmək və onları tədqiq etmək. Bütün dünyadan mənə məktublar gəlir ki, bu sərgi ilə bağlı nə zaman biz gedə bilərik bu yollar açılanda ki, biz gedə və bu sərgiyə baxaq. Yəni, həqiqətən də məncə bu il o qədər çox tədbirlər təxirə salındı. Biz bunu elədik ən son məqamda. Yəni, bizim xalçalarımızı o fondlardan azad elədik və işıq üzü onlar daha görür və çox geniş auditoriyaya bu mühtəşəm bizim xalçalarımız daha göstəriləcək. Onu da qeyd edim ki, bu xalçaların bəziləri ermənilər tərəfindən mənimsələmək istəyirlər onlar. Sadəcə hal-hazırda bizim atribusiyamız da var. Yəni bu xalçalar həmin muzeydə daha çox Qafqaz adı ilə atribusiya olunurdu və ya İran xalçası kimi təqdim olunurdu. Hal-hazırda bu kitabda yeni atribusiya daha işlənilib və möhürlənib. Yəni bütün bu xalçalar məhz Azərbaycan adı ilə və daha dəqiq onların kompozisiyaların adı burada verilir və sübut gətirilir ki, bu məhz Azərbaycan sənətinə, xalçaçılıq sənətinə məxsus bir əsərlərdir. Şirin xan, bəs maraqlı bir sual yaranır. Yəni, bu məsələnin UNESCO-da müzakirə olunması və bir dəfəli öz təsdiqini tapması necə? Ta ki, ermənilər bunu öz adlarından çıxması. Yəni, bunu beynəlxalq səviyyədə etmək. Bu beynəlxalq səviyyədə biz bunu edirik. Yəni, nəinki Türkiyədə, bizdə Louvre-dan da olmuşdu. Keçən il çox böyük layihə Louvre-dan xalçalar ilk dəfə olaraq. Bu da böyük bir hadisə olmuşdu. Azərbaycana göndərildi və bizim muzeyimizdə sərgiləndi. Onların sırasında da Qarabağ xalçaları olmuşdu. Çələbi xalçası, hansı ki, ermənilər öz adı ilə çıxartmaq istəyir. Amma məhz Louvre-dan Azərbaycan xalçası kimi bu xalçalar sərgilənirdi. Moskva ilə, Sankt-Peterburqla biz işləyirik bu atribusiya məsələlərini və nail olduq ki, məsələn, Şərq Xalqları Muzeyində daimi ekspozisiyada Azərbaycan xalçaları hal-hazırda Azərbaycan adı ilə sərgilənir. Yəni, bu işlər biz mütəbadi olaraq biz bu işləri görürük. Ümumiyyətlə, hal-hazırda bizim hətta internet səhifəmizdə, yəni web saytımızda olacaq virtual xəritə. Mən sizə deyim ki, bu da bizim çox böyük işlərimizdən biridir. Biz bütün dünyada olan muzeylərlə əlaqə qururuq və o muzeylərdə saxlanılan Azərbaycan xalçalarını tədqiq edirik, onların atribusiyası üzərində işləyirik və bizdə belə maraqlı bir yəni ki, informasiya toplanır ki, dünyada belə bir yer yoxdur ki, orada Azərbaycan xalçası olmasın və hal-hazırda interaktiv xəritə bizim saytımızda olacaq və kimə maraqlıdırsa baxa biləcək hansı ölkədə, hansı muzeydə, hansı xalçalar qorunub saxlanılır. Şirin xanım, mən bir şey bilmək istəyirəm. Siz virtual muzeyə qeyd elədiniz, yəni özünüz keçid verdiniz və
Mənə maraqlıdır ki, bax, indi qeyd etdiyimiz kimi bağlıdır muzey və bu müddətdə çoxlu sayda ziyarətçilər var ki, onlar gedib, istər turistlər olsun, istər yerli əhalimiz olsun, bayram günlərində gəlib bizim xalçaları seyr etmək istəyirdilər. Mənə maraqlıdır ki, bax, bu virtual sərginin, virtual muzeyin fəaliyyətə başlaması nə verəcək bizim belə deyək, ziyarətçilərə, onun özəlliyi nədən ibarət olacaq? Ümumiyyətlə istəyərdim, bax, bu sayt barədə geniş məlumat verəsiniz. Yəni, hazırdır mı artıq sayt? Bizdə sayt 2016-cı ildən hazırdır. Ümumiyyətlə, mənim üçün bu prioritet bir istiqamət olmuşdur ki, Xalça Muzeyi bütün dünyada öz kolleksiyaları təqdim etsin və təbliğ etsin. Ona görə də ilk öncə biz saytı yaratdıq. Bizim saytımız 3 dildə fəaliyyət göstərir. Azərbaycan, İngilis və Rus dillərində və kifayət qədər çox geniş informasiya var burada. Muzeyin yaradılması tarixi burada göstərilir. Əsas kolleksiyanın əsas aparıcı əsərlər bütün 7 kolleksiya üzrə göstərilir və onların informasiya, onların haqqında təsnifatlar da verilir. Bizim bütün sərgilərimiz, tədbirlərimiz orada göstərilir. Virtual tur var bizdə. Virtual tur, bəli, hər 3 mərtəbədə mərtəbəni gəzmək mümkündür. Yəni ki, hətta xalçaları bir az da və digər əsərləri bir az da zoom etməklə onları yaxşı görmək belə bir fürsət var və onu da qeyd etdim ki, hal-hazırda siz bildiyiniz kimi mən bura da gətirdim. Bizim yeni nəşirdir, Zərgərlik İnciləri kitabı, bizim çox gözəl zərgərlik kolleksiyamız var və bu günlər biz yeni bir kataloqda buraxdıq və hal-hazırda bizim kataloqlarımız da onlayn olacaq. Yəni bizim saytımızda kitabxana bölməsində siz girib bu bizim bütün nəşrlərimizi görə bilərsiniz. Hal-hazırda bu kitab orada var. Yəni hətta yükləmək də mümkündür. Yəni çox əl çatan məncə. Hansı dövrlərə əhatə edir əsas bu? Yəni burada bizim kolleksiyamızı tam şəkildə əhatə edir və biz onu da qeyd etdim ki, Azərbaycanda ilk dəfə olaraq martın 5-də biz onlayn açılış elədik. Bizim sərgimizin açılışı keçirildi. Bu da çox maraqlı bizim üçün yenilik olmuşdu. Bəli, biz, mən sizə deyim ki, bizim sərgimiz Xəzinəmizin İnciləri adlanır və aylarla biz hazırlaşırdıq ki, bu sərgini tamaşaçılara göstərək. Burada son 2 il ərzində bizim muzeyimizə hədiyə olunan və ya satın alma vasitəsilə alınan əsərlər nümayiş olunur. Və ən əsası da mən deyim ki, keçən il biz ilk dəfə olaraq Sotheby's auksiyon evindən, hərac evindən iki çox unikal, çox gözəl asma bəzək aldıq. Və bu da Qacar dövrə aiddir, 19-cu əsrin əvvəllərinə. Qızıl və gümüş, çox gözəl, qiymətli sapla, qiymətli daşlarla bəzədilmiş bir asmalardır və onların təqdimatını da biz etmək istəyirik. Lakin bütün tədbirlər, bütün sərgilər təxirə salındı və biz çox üzüldük və fikirləşdik ki, gəlin biz bunu onlayn edək. Ona görə ki, bildiyiniz kimi bütün dünyada bu praktika daha var. Bəli. Yəni, virtual həyat olur, virtual aləm olur, çox yəni ki, gündəmdədir hal-hazırda və nəinki muzeylər, ümumiyyətlə insan fəaliyyətinin bir çox istiqamətləri məhz virtual platformada yəni tətbiq olunur və bu da bizim üçün çox maraqlı oldu. Biz çox professional buna yanaşdıq. Professional rejissorları dəvət etdik. 3 kamera ilə biz bu çəkilişi apardıq və mən sizə deyim ki, nəticə maraqlıdır və gözəldir. Niyə? Ona görə ki, təsəvvür edin ki, adi açılışda neçə nəfər iştirak edir?
Ola bilsin ki 200-300 nəfər gəlir açılışa, düz deyil mi? Əlbəttə. Bəlkə bir bava, biraz çox, amma ondan çox olabilməz. Bəlkə də biraz çox, biraz az, yəni ki bu civarında. Amma bizim online nümayişində hal-hazırda 4000 nəfər çox insanlar baxıb. Yəni. Və bu da gözəl bir şeydir. Məncə bu birinci addımdır, ilk addımdır. Lakin bunu biz davam edəcək və onu da mən sizə deyim ki, hələ 2016-cı ildə biz saytı da qurduq. Bizim Facebook səhifəmiz də çox aktivdir. Aktivdir, bəli. Bizim Instagram səhifəmiz çox aktivdir və biz indi bunu başlamadıq. Yəni biz bunu illərlə daha edirik. Siz artıq hazır idiniz bu proseslərə, belə deyim. Bəli, biz daha hazır idik və biz mütəmadi olaraq bizim kolleksiyamızı bu platformalarda popülyarlaşdırırıq. Yəni yerləşdiririk fotoları, informasiyanı və çalışırıq ki, çox maraqlı faktlar orada qeyd olunsun və təbii ki, bütün bizim fəaliyyətimiz yəni bu şəbəkələr vasitəsilə yayılır. Və bu daha yaxşıdır, nəinki çap olunmuş hansısa bir əlbəttə indi elektron vəsaitlər daha çox tələbat var. Daha çox insanları cəlb edir və yayım da olur daha böyük. Ona görə ki, mən sizə deyim ki, Xalça Muzeyi bütün dünyada çox məşhurdur. İlk muzeydir və bizim fəaliyyətimiz də indi həqiqətən də digər bu cür muzeylərdən fərqlənir. Yəni, bizim ziyarətçilərimiz də ildən ilə artır və indi də virtual bizim tamaşaçılarımızın sayı da artır. Və onu da qeyd edim ki, həqiqətən də bizim bu il ərzində apardığımız bu işlər, bizdə Moskvada gözəl sərgimiz açılmışdı fevral ayında. Sonra biz Ermitajla hal-hazırda çox maraqlı layihə üzərində işləyirik. Və dünən biz onu canlı yayında hətta göstərdik ki, proses necə gedir. Yəni, toxucular necə toxuyur, rəssamlar eskizlər üzərində necə işləyir və bu da ilk dəfə olaraq həm Ermitajla birlikdə biz bunu etdik ki, hətta hansısa bir suallar da olsa biz onu cavablandıra bilək. Və bu layihə bizim üçün çox vacibdir. Mən sizə deyim ki, ilk dəfə olaraq Azərbaycan muzeylərində tətbiq olunan proqram indi dünyanın ən böyük muzeylərindən birində, Ermitaj Muzeyində tətbiq olunacaq. Yəni, bu çox böyük nailiyyətdir və mən inanıram ki, heç bir koronavirus bizə yəni ki yəni belə deyək ki daha çox önləyici tədbirlər və ondan savayı da yəni sizin gördüyünüz işlər faktiki olaraq insanlarda o necə deyim fasiləni yaratmır. Yəni incəsənətlə təmas fasiləsini yaratmayıbdır. Heç də yox. Daha da çox mən sizə deyim və hal-hazırda məsələn bizim muzeyimizdə də iş təbii ki davam olunur və biz ikinci mərtəbədə olan ekspozisiyanı rotasiya edirik. Bu da bizim tamaşaçılarımız üçün çox maraqlıdır və biz canlı yayımda bunu göstərəcəyik və suallara da hazırıq cavab verək. Yəni, muzeyin həyatı ancaq sərgilərdən ibarət deyil. Muzeyin həyatı çox maraqlıdır və hər gün bizdə nəsə baş verir və hər kəs öz işdə nəyisə yaradır. Çox yaradıcı bir atmosferdir bizim muzeyimizdə və bunları hamısını biz çalışacağıq ki, tamaşaçılara göstərək. Yəni, bugün Xalça Muzeyi müvəqqəti Milli Xalça Muzeyi fəaliyyətini müvəqqəti olaraq dayandırıb. Amma orada bir sıra ancaq tamaşaçılar bizdə. Amma inzibati, bizim fəaliyyətimiz inzibati heyət işə gəlir, təbii gedir. Təbii ki. İndi mən bilmək istəyirəm ki, bir çox dövlət obyektlərində yaxud özəl müəssisələrdə müəyyən işlər görülür. Yəni qabaqlayıcı tədbirlər, dezinfeksiya işləri. Mən bilmək istəyərdim ki, sizin muzeydə işlər hansı səviyyədədir, yəni?
Biz bunu ettik. Hatta bence ilk biz bunu ettik. Aha, o barda ve onu da paylaştık. Biz derhal dezinfeksiye vakti biz fotolar çektik ve paylaştık ki bizim müzeyimizde daha bu olundu. Ve yani ki biz her gün yokluyoruz ki kim bizim işçilerimiz gelende, kim özünü nasas yani ki pis hissediyende biz bırakırız eve. Yani çalışırız ki biraz rejim o kadar da indi... standart rejim değil. Standart rejim değil. Lakin yine de kim hatta evde dese biz online işleyirik. Ona göre ki bizim bizim layihelerimiz həddindən çoxdur. Bizdə bu il o qədər çox beynəlxalq səviyyədə layihələrimiz var ki və onları etmək lazımdır. Hamı evdə otursa və heç nə etməsə, heç nə bizdə olmayacaq. Ona görə də biz hamımız işləyirik, onlayn da, muzeydə də bizdə rotasiya olunur, fondlar bizdə işləyir, yəni beynəlxalq şöbə bizdə çox fəaldır və ona görə də yəni ki, iş davam olunur, həyat davam olunur, həyat da gözəldir. Müvəqqəti çətinliklərdir, belə deyək. Bəli, çox yəni, bahar, bahar günləridir və gözəl Novruz bayramıdır yaşayırıq. Hamıya can sağlığı və ən əsas can sağlığı arzulamaq olar və pozitiv olmaq. Təşəkkür edirik Şirin xanım, minnətdarı, fəaliyyətinizdə uğurlar diləyirik. Çox sağ olun. Real intervjuda Azərbaycan Milli Xalça Muzeyinin direktoru Şirin Məlikova idi. Sağ olun.